Cəbrayıl rayonunun işğaldan azad edilmiş Nüzgar kəndində Füzuli rayon sakinləri minaya düşərək dünyalarını dəyişib. Bu barədə xəbər zamanına Cəbrayıl rayon prokurorluğundan bildirilib. Fevralın 4-də Füzuli rayon sakini Şahin Quliyev Füzuli rayon polis şöbəsinə müraciət edərək qardaşı Mehman Quliyevin rayon sakinləri İlqar Əhmədovun və Müstəqim Ələskərovun itkin düşmələri barədə məlumat verib. Məlumat əsasında aparılmış ilkin araşdırmalarla fevralın 27-sində İlqar Əhmədova məxsus VAZ-2106 markalı 99NH623 dövlət qeydiyyat nişanlı avtomobilin Cəbrayıl rayonunun işğaldan azad edilmiş Nüzgar kəndi ərazisində tank əleyhinə minaya düşərək partlaması müəyyən olunub. Faktla bağlı rayon prokurorluğunun əməkdaşları tərəfindən hadisə yerinə keçirilən baxış zamanı həmin ərazidə 1988-ci il təvəllüdlü Mehman Quliyevin meydi aşkar edilib. Hazırda digər şəxslərin yerinin müəyyən edilməsi istiqamətində zəruri tədbirlərin həyata keçirilməsi davam etdirilir.